məqamlarımızın yadigarı olan Prezident İlham Əliyev cənablarına kömək istəyirəm. Azərbaycan Respublikasının vitse-prezidenti Mehriban xanım Əliyevadan kömək gözləyirəm. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahib Babayev cənablarına kömək gözləyirəm. Gün Azərbaycan xalqından kömək gözləyirəm ki, mənə hüquqi cəhətdən dəstək olsunlar. Nicat Hüseynov kömək istəyirəm deyəndə sizin düşündüyünüz kimi nə pul, nə də ev nəzərdə tutur. O yaşadığı Tovuz rayon icra hakimiyyətindən və yuxarı Öysüzlük kənd bələdiyyəsindən iş istəyir. Nicat ikinci qrup əlildir. Ayda yaşaması üçün ona cəmi 61 manat müavinət verilir. Normal olaraq bu məbləğ onun heç bir ehtiyacını qarşılamır. Buna görə də Nicat dəfələrlə Tovuz rayonu yuxarı Öysüzlük kənd bələdiyyəsinə müraciət edərək sağlamlığının imkan verə biləcəyi işlə təmin olunmasını xahiş edib. Anadan gəlmə ikinci qrup əllə. Özüm isə Azərbaycan vətəndaşıyam. Bu isə vəsiqəmdir. Hüseynov Nicat Mayloğlu. Bu isə ikinci qrup əlilliyə görə əlillik vəsiqəmdir. Ağır yaşayışımla bağlı Tovuz rayonunun yuxarı öyüsüzlük kənd icra nümayəndəliyinin rəhbərliyinə 2013-cü ildən bu günə qədər və Tovuz rayon yuxarı öyüsüzlük kənd bələdiyyə rəhbərliyinə 2013-cü ildən üzü bu günə qədər dəfələrlə xahiş etmişəm ki, mənim ağır yaşayışımla bağlı yüksək vəzifəli orqanlara, yüksək qurumlara məlumat versinlər ki, çox ağır vəziyyətdə yaşayırım. Əlilliyə görə 61 manat pensiya nə çörəyimə yetir, nə kamuna borçlarımı ödəməyə yetir, nə də ki, səhhətim üçün bir müalicə almağıma dərman almağıma yetmir. Ona görə ki, mən dəfələrlə xahiş etmişəm ki, Tovuz rayon yuxarı öyüsüzlük kəndində yerləşən 7 dövlət müəssisəsindən mənə bir iş ayrılsın. Yuxarı öyüsüzlük kəndində 2 dənə ümum təhsil məktəbi var, 1 tibb məntəqəsi var, 1 kitabxana var, 2 bağça var, icra nümayəndəliyi var, bələdiyyə nümayəndəliyi var. Onların birində mənə səhhətimin yol verdiyi iş ayrılsın. Bu işlərdən biri ki, mən bu işlərin tam öhdəsindən gələ bilərəm. Onlar hansı işlərdir? Həmən müəssisələrin birində bir bağban işi və ya nəzarətçi işi. Onlara mənim səhhətim tam olaraq imkan verir ki, mən bu işdə işləyib öz ailəmi, özümü, səhhətimin tələb etdiyi ağrı kəsiciləri, dərmanları ala bilərəm. Öz halal zəhmətimlə işləmək istəyirəm. 7 dəfə Tovuz rayon icra aparatının rəhbərliklərinin qəbulunda olmuşam. Təəssüflər olsun ki, oradan da mənə qısa və konkret, mənə kömək ediləcək bir köməklik göstərilməmişdir. Elektrik borcumu ödəyə bilmirəm, kommunal borcları ödəyə bilmirəm. Evdə nə qida var, nə də ki, qida almaq üçün mənim cibimdə bir manatım yoxdur. Biz kimə müraciət edək? Dəfələrlə Prezident Administrasiyasına rəsmi olaraq yazılı surətdə mən müraciətlər etmişəm. Mənim müraciətlərimə cavab gələndə həmən orqanların rəhbərləri Tovuz rayonunda mənə deyirlər ki, hə, nə oldu, cavabı gəldi, bizim işimiz yoxdur, get hara şikayət edirsən, et. Mehriban xanım Əliyevaya yazmışıq, məktublarımıza cavab gəlmir. Anamla yaşayıram. Anamın da səhhətində ciddi problemlər var. Belə çıxır ki, biz də intihar kəndirinə mi sarılaq, özümüzü asaq öldürəkmi? Birbaşa olaraq mənim sabah başımdan bir tük əksik olsa, mənim məsuliyyətimi yerli icra nümayəndəlikləri daşıyır. Bələdiyyə rəhbərliyi daşıyır. Müraciət etdiyim orqanlar daşıyır. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.